2026-cı ildən etibarən Moskvada miqrantların iş icazələrinin aylıq dəyəri artırılacaq. Bu barədə qərar Moskva şəhər Dumasının fövqəladə plenar iclasında qəbul edilib. Qərara əsasən 2026-cı ildən iş icazəsinin aylıq məbləği 8900 rubldan 10000 rubladək yüksələcək. Bu dəyişiklik şəhərin vergi qanunvericiliyinə düzəlişləri nəzərdə tutan Moskva şəhərinin bəzi qanunlarında vergi siyasətinə dair dəyişikliklər haqqında qanun layihəsinə daxil edilib. Moskva şəhər Dumasının İqtisadi Siyasət və İnkişaf İdarəsinin rəhbər müavini Darya Murçenko bildirib ki, bu addım Moskva üzrə orta əmək haqqı səviyyəsinin artımı ilə əlaqədardır. 2026-cı ildən təklif olunan düzəliş iş icazələrinin dəyərinin aylıq 8900 rubldan 10000 rublə çatdırılmasını nəzərdə tutur. Bu dəyişiklik miqrantların vergi yükünü Rusiya vətəndaşlarının vergi öhdəlikləri ilə bərabərləşdirməyə xidmət edəcək.